Qubada 61 yaşlı şəxsin evindən çətənə bitkiləri və qurudulmuş marixuana tapıldı. Rayon polis şöbəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat tədbirləri nəticəsində rayon ərazisində narkotik maddələrin qanunsuz dövriyyəsi və kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş 61 yaşlı Telman Zeynalov yaşadığı evin yaxınlığında saxlanılıb. Onun üzərinə baxış zamanı ondan bir bükümdə çəkisi 2 qrama yaxın olan narkotik vasitə qurudulmuş marixuana aşkarlanaraq götürülüb. Fərdi yaşayış evinə keçirilən baxış zamanı isə oradan ümumi çəkisi 0,9 qram olan 2 bükümdə, həyat yanı sayəsindən isə 400 qramdan çox olan qurudulmuş marixuana, həmçinin xüsusi agrotexniki qaydada qulluq edilərək yetişdirilmiş 36 ədəd çətənə bitkiləri aşkar edilərək götürülüb. Heyətində də baxandan sonra əli oldu ki, şifrin altında heyətlər var idi. Faktla bağlı Quba rayon polis şöbəsində cinayət işi açılıb araşdırmalar aparılır.